السلام عليكم ورحمة الله وبركاته. السلام. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، فنواصل حديثنا عن التكفير، وكنا في الدرس الماضي قد توقفنا على الحديث عن أسباب التكفير. بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين. وبعد، Şeyh deyir ki, biz keçən dərsimizdə təkfiri, insanları təkfirə salan, yəni təkfirdə hədd aşmağa aparan səbəblərdən başladıq danışmağa. Onun birinci səbəbi cahillikdən danışdıq ki, yəni təkfirə aparan ən birinci səbəb cahillikdir. İnsanları təkfirə salan birinci səbəb cahillikdir. Və cahillikdən də məqsəd dedik ki, deyir, yəni o deməkdir ki, insan yəni tamam cahildir, dini bilmir, heç bir şeydən xəbəri yoxdur, sıradan bir cahildir. Xeyr. Ola bilsin, o elm tələbəsidir, dini məsələlərini öyrənir, lakin təkfir məsələlərində qaydalardan xəbərsizdir. O məsələlərdən xəbərsiz olması, burada olan incəlikləri bilməməsi onu təkfirə salmağa vadar edir. Və şeyx deyir ki, biz buna əsas orada bir misal gətirdik, cahillik yəni təkfirdə cahillik olma məsələsində hakimlərin haqqı və hakimlərin rəiyyət üzərində olan haqqı məsələsindən danışdıq və orada eşidib, hakimə eşidib itaət etmə məsələsindən danışdıq və onun müqabilində yəni hakimə qarşı çıxmaq məsələsinin şəriətdə qadağan olunmasından danışdıq və dedik ki, yəni Əhlüsünnə etiqadında bəyan edirdik ki, müsəlman hakimə eşidib itaət etmək vacibdir, ona qarşı çıxmaq isə nədir? Haramdır və hakimə qarşı çıxmaq məsələsi də şeyx deyir ki, öz özlüyündə iki yerə bölünür, yəni həm əllə, silahla çıxmaq, həm də nədir, dillə çıxmaq. Çünki bəzi insanlar var, deyir, biz dərimizdə silah alıb vuruşmuruq, çıxmırıq, lakin onlar minbərlərdə, xütbələrində, dərslərində, məclislərində və yaxud kitablarında ya bu müasir vasitələr vasitəsindən, internet vasitəsindən yəni hakimə qarşı danışır, onu təyin edir, ona söyür. Bu kimi əməllərlə məşğuldur və bunun özü də əslində hakimə qarşı çıxmaqdır. Və şeyx deyir ki, bu məsələlə ayrıca toxunmaq lazımdır. Ona görə də bilmək lazımdır. Əsl olaraq, qayda olaraq odur ki, bir müsəlmanı söyməsi o fasiqlikdir və şəriətimizdə haramdır və dinimiz bunu qadağan edibdir. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, müsəlmanı söymək fasiqlik, onu öldürmək isə küfürdür. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir möminə lənət oxumaq onu öldürmüş kimidir. Kim bir mömini küfürdə ittiham edərsə, o da onu öldürmüş kimidir. Həmçinin başqa bir hədisdə Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, mömin, həqiqi mömin lənət oxuyan olmaz. Həmçinin tən edən olmaz, nə də pis söz danışan olmaz, yəni yaramaz sözlər danışan olmaz, yəni mömin bu kimi şeylərdən dilini qorumalıdır. Şeyx sonra danışır ki, xavariclərin bu əməl hakimləri söymək, onlara tən etmək, yəni bu ümmətdə ən böyük, hansı ki bu xavariclərdən baş verən əməl ən böyük bəralardandır və bu onların sifətlərindəndir ki, onlar hakimlərə dilləri ilə tən edirlər. Və bu xavariclərin yəni şərt deyil ki, onlar yəni silahla hakimə qarşı çıxsınlar, müsəlman hakimə silahla qarşı çıxsınlar və onların dillə də çıxmaları əslində xurucdan çıxır sayılır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm və onun sahabələri də rəhbərləri, başçıları söyməyi qadağan edib, onlara tən etməyi qadağan edib. Və Zülxüveysranın tən etməsini, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləmin ədalətinə tən etməsini, onu ədalətsizlikdə ittiham etməsini Rasulullah sallallahu əleyhi və səlləm əslində xuruc adlandırır. Necə ki hədisdə Əbu Səid el-Xudri radiyallahu anh hədisində gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qəniməti böldüyü zaman Təmim qəbiləsindən olan Zülxüveysra adlı bir kişi gəldi ki, ey Muhammed, adil ol. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, vay olsun sənə, əgər mən adil olmayacamsa, kim adil olar? Və həmin insan çevrilib gedəndə Peyğəmbər sallallahu əleyhi və səlləm də Ömər radiyallahu anh deyir ki, ya Rasulallah, izin ver, bunun boynunu vurub. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onu tərk elə, onun əshabı ətrafında olan insanlar olacaq, yəni onun kimi insanlar olacaq ki, sizdən biriniz namazını, orucunu onların namaz və oruçlarının yanında həqarət olunmuş hesab edəcək. Yəni onlar daha çox ibadət sahibi olacaqlar. Lakin həmçinin Quran oxuyacaqlar, lakin oxuduqları Quran boğazlarından keçməyəcək, ox qınından çıxdığı kimi onlar da dindən çıxacaqlar. Və bu hədisdən alimlər dəlil olaraq çıxardırlar ki, dillə xuruc etmək, dillə çıxmaq da hansı ki Zülxüveysranın əməli idi və Peyğəmbər sallallahu əleyhi və səlləmə müsəlmanların imamı olduğu halda ona tən etməsi də əslində
xurucun bir növüdür. Onun adaletsizliği ittiham etmesi de xurucun bir növüdür. Ve Peygamber sallallahu aleyhi ve sellem onu xavariclerden saydı. Baxmayaraq ki o dilinle çıkmıştı. Peygamber sallallahu aleyhi ve selleme karşı da heç bir silah kaldırmamıştı. Şeyhülislam İbn Teymiyye rahimehullah meselede deyir ki, xavariclər hakkında Peygamber sallallahu aleyhi ve sellem xavariclərdən həruriləri zikr edib. Çünkü onlar bidət əhlindən ən birinci çıxan sinifdir. Və onlar Peygamber sallallahu aleyhi ve sellem sonra çıxıb. Ama xavariclərin deyir, ən birincisi əslində Resulullah sallallahu aleyhi ve sellemin hayatında onun zamanında çıxmışdı. Ve onun qəsdi, onun zamanında çıxmışdı dedikdə qəsdi, Zülxüveysranı qəsd edir. Çünki Zülxüveysra Peygamber sallallahu aleyhi ve sellemin zamanında mövcud olmuşdu. Sahabelerden Abdullah bin Amr radiyallahu anhuma kim ki Peygamber sallallahu aleyhi ve sellem yani bu məsələdə Resulullah sallallahu aleyhi ve sellem sahabelerinden Abdullah bin Amr radiyallahu anhu hakimlərə, başçılara tən edənlərə lənət oxuyur. Və dəlil olaraq da bu Zülxüveysranın hədisini getirir. Bu barədə rivayet gəlir ki onun Uqba bin Seyyah deyir ki, mənim bir dostum var idi, yoldaşım var idi, hakimlərə tən edirdi, hakimlərə dil uzadırdı. Və mən deyir, həccə getdim və həcdə Abdullah bin Amr radiyallahu anhu ilə rastlaşdım və ona bu məsələni danışdım. Və dedim ki, mənim bir yoldaşım var, İraqda bəzi insanlar var, onlar hakimlərin zəlalətdə olduğunu, azılmış olduğunu deyirlər. Onlar, yəni hakimlər barədə danışırlar. Bunu eşidəndə Abdullah bin Amr radiyallahu anhuma dedi ki, Allah'ın mələklərin ve bütün insanların lənəti o insanların üzərinə olsun. Peygamber ve bu sözü dedikdən sonra, onlara lənət oxuduqdan sonra Resulullah sallallahu aleyhi ve sellem bu hədisini zikir etdi ki, bir gün Peygamber sallallahu aleyhi ve selleme qızıl ve gümüş parçaları getirdi ve o deyir qənimətləri, yəni qənimət olarak getirildi ve o qənimətləri sahabeler arasında bölürdü. Ve bu zaman bədəvi ərəblərdən biri geldi ve ona dedi ki, Allah sənə, ey Allah'ın Resulü, ey Muhammed, Allah sənə ədalətli olmağı əmr edib, adil ol. Peygamber sallallahu aleyhi ve sellem dedi ki, vay olsun sənə, əgər məndən sonra mən adil olmaramsa, məndən sonra kim adil olur? Və həmin kişi çevirib gedəndə Peygamber sallallahu aleyhi ve sellem onu deyir ki, onu geri qaytarın və deyir ki, bunun ümmət, mənim ümmətimdən bunun qardaşları çıxacaq, onlar Quran oxuyacaq, oxuduqları Quran boğazlarından keçməyəcək. Onlardan hər bir dəstə çıxdıqca onları öldürün, onlardan hər dəstə çıxdıqca onları öldürün, onlardan hər dəstə çıxdıqca onları öldürün. Və bu yerdə alimlər, yəni insanları hakimə qarşı çıxmağa çağıranları da xavariclərdən sayılır. Baxmayaraq ki, onlar özləri çıxmayıblar, bir dəfə də olsun əllərinə silah alıb hakimə qarşı çıxmayıblar və onlar sadəcə insanları təhrik elədiklərinə görə onlar da xavariclərdən sayılır və onlara da firqələr kitablarında, firqələr barədə yazılmış kitablarda xavaricilərin bir qolu kimi zikr ediblər və onlara da qadiyyə deyilir. Yəni qadiyyə oturaq xavaricilər deməkdir. Və İbn Həcər rahimehullah xavaricilərin firqələrini sayandan saydığı zaman bunları da zikr edir və deyir ki, onlardan biri də qadiyyələr, yəni oturaq xavaricilərdir. Onlar o insanlardır ki, hakimə qarşı, başçıya qarşı çıxmağı insanlara bəzəyirlər, gözəl göstərirlər və özləri isə çıxmırlar. Və hakimə qarşı çıxmağı insanlara bəzəyib özləri çıxmayanlar əslində xavaricilərin ən xəbisi, ən pisi, ən azmışı sayılır. Niyə görə? Çünki kimsə əlinə silah alıb hakimə qarşı çıxıb vuruşursa artıq onun işini hər kəs bilir. Bilir ki, bu xavaricilərdəndir, bu əhlüsünnənin yolunda deyil. Lakin bu kimi insanlar, yəni insanlara bunlar gizli qalır. Bunların halı başqa onlara, insanlara gizli qalır belə ki, onlar özləri çıxmırlar heç bir zaman, lakin başqalarını təhrik edirlər. Ona görə də Əhlüsünnə alimlərindən Abdullah ibn Muhammed Tarsusi rahimehullah deyir ki, oturaq xavarişlər xavarişlərin ən pisi, ən yaramazıdır. Bu barədə həmçinin Zülxüveysranın hədisinə təliq edirək, şərh edirək, Şeyh İbn Seymin rahimehullah da deyir ki, bu ən böyük dəlillərdəndir ki, hakimə qarşı çıxmaq həm qılınçla, həm də sözlə, danışıqla olur. Və deyir ki, bu deyə Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni Zülxüveysra, Resulullah sallallahu aleyhi ve selleme qılınç qaldırmadı, ona qılınç çəkmədi, lakin ona inkar etdi. Və Əhlüsünnənin kitablarında da varid olub ki, hakimə qarşı çıxmaq, yəni ona qarşı xuruc etmək ya qılınçla olur, yaxud da ki, nədir,
həmsinin sözlə olur. Necə ki bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləm buna oxşar başqa bir misal gətirir Şeyx Hüseyn rəhməhullah deyir ki, məsələn, Rasulullah sallallahu əleyhi və səlləm zina haqqında buyurur ki, zina gözlə olur, həmsinin qulaqla olur, həmsinin əllə olur və ayaqla olur, yəni ona tərəf getməklə olur. Lakin ən böyük zina hansıdır? İnsanın həqiqi edəcəyi zina hansı ki, cinsiyyət üzrünə olan baş verən bir zinadır və ona görə hədisin sonunda Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, yəni insanın cinsiyyət üzvü bunu təsdiqləyir yaxud yalanlayır. Yəni o belə zinaları göz zinasını və ya əl zinasını və ya ayaq zinasını ya təsdiqləyir ya yalanlayır. Və həmçinin xuruc məsələsində də yəni böyük xuruc qılıncla çıxmaqdır. Lakin ondan qabaq başlanğıc olaraq nədir? İnsanların danışaraq insanları buna hazırlaması məsələsi var. Belə ki həmin insanlar, yəni kiməsə desən ki, əlinə qılınc al, gəl qılıncla o insan hakimə qarşı çıxaq. Yəni heç kimsə əlinə silah götürüb gedib çıxmır. Lakin necə edirlər? Hakimi insanların gözündə pisləyirlər, insanların gözündə onu aşağılayırlar, onun yaxşı əməllərini gizlədirlər və o insanların qəlbini hakimə qarşı nifrətlə və düşmənçiliklə doldurduqdan sonra o zaman nədir? Əsas böyük müsibət baş verir. Və bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləmdən yetərli qədər hədislər yer varid olub ki, Rasulullah sallallahu əleyhi və səlləm hakimi söyməyi, hakimə qarşı danışmağı qadağan edib. Eyni zamanda onun sahabələri də bu məsələdə şiddətli olublar. Bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləm varid olan hədislərdən birində Əbu Bəkr rəziyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin belə eşitdiyini dedim. Dedi ki, Rasulullah sallallahu əleyhi və səlləm buyurdu ki, hakim başçı Allahın yer üzündə kölgəsidir. Kim ona ikram edərsə, hörmət edərsə, Allah da onu hörmətli edər. Kim onu alçallarsa, Allah da onu alçallar. Həmçinin sahabələrdən də bu barədə şiddətli sözlər var idi. Bunlardan Abdullah ibn Uqeym radiyallahu anhu deyir ki, mən Osmandan sonra kimə hər hansı bir xəlifənin qanının axılmasında yardımcı olmaram. Ona deyirlər ki, ey Abu Ma'bad, yəni Abdullah ibn Uqeym deyirlər ki, sən məyər Osmanın qanını axıtmağa yardımcı mı oldun, yəni onun qanını mı tökdün? Deyir ki, xeyr, lakin mən onun deyir xətalarını, onun xətalarını zikr edənlərdən idim ki, və bu da onun nədir, qanının tökülməsinə səbəb oldu. Həmçinin Usamə bin Zeyd radiyallahu anhu-ya deyirlər ki, hansı ki Osman radiyallahu anhu zamanında artıq fitnələr baş verən zaman, ona deyirlər ki, bununla gedib, niyə gedib danışmırsan, yəni niyə Osmana nəsihət etmirsən? Və Usamə bin Zeyd radiyallahu anh deyir ki, mən artıq ona danışmışam, amma sizin istədiyiniz kimi birinci o fitnə qapısını açanlardan olmayacağım. Yəni demək istəyir ki, mən onunla təklikdə danışdım, təklikdə öz nəsiyyətimi elədim, lakin insanlar qarşısında hakimə nəsiyyət edərək o fitnə qapısını birinci açanlardan olmaq istəmirəm. Həmçinin Ənəs ibn Məlik radiyallahu anh deyir ki, bizim böyüklərimiz, sahabələrdən olan böyüklərimiz bizə daimə bizi qadağan edirdilər ki, biz başçılarınızı söyməyin, hakimlərinizi söyməyin, onları aldatmayın və səbr edin, Allahdan qorxun və bilin ki, Allahın əmri yaxındır. Həmçinin Əbu Darda radiyallahu anhu deyir ki, kişinin münafiqliyinin başlanğıcı öz başçısına tən etməklə başlayır. Yəni Əbu Darda radiyallahu anhu-nun sözündən ola bilsin məqsədi odur ki, yəni ola bilsin bir insan hakimi tən edir, danışır, lakin hakimin huzuruna gedəndə yəni eyni sözləri deyə bilmir, yəni onun üzünə tərifləyir və s. və bu da münafiqin sifətlərindəndir. Nəxtim, yəni, hədə kəlam alə məsələt al-xuruc alə al-hakim bil-lisan və nəhi ən səbbi və ta'ni fih, nəqul, ləbədə nüfhəm alə ənə nəhi ən səbbi l-umara və l-hukkam, yəni, və in kənu zələmə, leysə hədə təzimən ləhum, və leysə itrarun l-zulmihim, və lə təzəllüfə və lə müdahənə ləhum əv təqarrubən. Şeyx deyir ki, və sonda bir məsələyə, burada bir məsələyə toxunmaq istəyirik ki, o da yəni bu deməkdir ki, biz yəni hakimləri söyməyi, başçıları söyməyin qadağan olmasından məqsəd onları təzim etməkdən deyil. Yəni onlar yaxud onların zülmünü iqrar etmək demək deyil və yaxud onlara yaltaqlanmaq, onlara yaxınlaşmaq üçün onları tərifləmək baxımından deyil. Xeyr, əksinə bu Allah və Rasuluna itayətdən irəli gəlir. Çünki bu nədir? Burada məqsəd Allah və Rasulunun əmrini yerinə yetirməkdir. Həmçinin burada başçının məqamını gözləmək var. Çünki başçının məqamı onun heybətini gözləmək, onun məqamını gözləmək lazımdır. Çünki onun heybəti düşərsə insanların gözündə birinci düşmənlər, yəni ona tamah salar, onu
düşünmək üçün çalışar. İkincisi, yəni insan səfehlərin qarşısında belə, yəni onun heybəti qalmaz, sıravi insanların qarşısında belə onun heybəti qalmaz. Bu da öz növbəsində böyük zərərə, ümmətə böyük zərərə aparıb çıxara bilər, öz başınalığa, ölkədə öz başınalığa aparıb çıxarır, kimsə o hakimə itaat etmək istəməz və bu ümumi öz başınalıq da, yəni onun da zararı yalnız kimə gəlir, əmin-amanlığın aradan qalxması və hakimə qarşı çıxmağa aparıb çıxarır, ona qarşı vuruşmağa, qanların məsum, günahsız qanların axıdılmasına aparıb çıxarır və bunlar da harda hamısı nəyədir, yəni şək yoxdur ki, böyük bir müsibətdir. Şeyx deyir ki, yəni biz bu məsələdə yəni dünən keçən dərsdə danışdığımız və indi də danışdığımız məsələ nə idi? Yəni insanlara təkfirə vadə edən səbəblərdən dedik ki, birinci olaraq cahillikdən danışdıq və dedik ki, cahillikdən misal olaraq da hakimlərin haqları məsələsində cahillikdən danışdıq və həmçinin insanların cahilə düşmə səbəblərindən biri də yəni ümumi müsəlmanların haqlarında cahil olmasıdır, bilməməsidir və onlara hörmət etməməsi, onların qanunun qorunmaması bu qoruma məsələsində cahil olması, həmçinin əlvələ və əlbərə Allah üçün dostdur və Allah üçün düşmən olma məsələsində insanların cahil olması və burada nədir? Bunlar hamısı təkfirə aparan səbəblərdəndir. Və belə ki, məsələn, bəzi insanlar elə zənn edirlər ki, məsələn, kafirlərlə müamilə edərlərsə, kim kafirlərlə müamilə edərsə, bu nədir? Onları özlərinə dost tutmuş sayılır. Yəni onlar Allah üçün dostdur və Allah üçün düşmən olma məsələsi ilə kafirlərlə müamilə məsələsini ayrıt edə bilməyiblər. Baxmayaraq ki, Peyğəmbər sallallahu əleyhi və səlləm özü yahudilərlə və nəsranilərlə müamilə edirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat edəndə özünün zireh paltarı bir yahudinin yanında girov idi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin yahudi qonşusu var idi, onu ziyarət edirdi, ona hədiyyə verirdi və hətta sonda onu İslam'a dəvət etdi və o da İslamı qəbul etdi. Həmçinin Abdullah ibn Umar radiyallahu anhümənin yahudi bir qonşusu var idi. Əgər bir heyvan kəsəndə deyərdi ki, yahudi qonşumuza hədiyə verdinizmi? Yahudi qonşumuza bu hədiyə, o həddən hədiyə verdinizmi deyə tövsiyə edərdi. Yəni, deməli, orada insanların, hansı məsələdə burada bəzi insanlara təkfirə düşən insanların cahil qaldığı məsələ hansıdır? Yəni, onlar müamilə etməklə, yəni kafirlərlə, gözlər müamilə etməklə onların kafirlərə nifrət etmə məsələsinin arasında yəni onların ayrıt edə bilmirlər. Allah təala Quran-ı Kərimdə buyurur ki, Allah sizə sizinlə vuruşmayan, dində sizin ona vuruşmayan və sizi yaşadığınız yerdən çıxartmayan kafirlərə qarşı nədir? Yaxşılıq etməyi sizə qadağan etmir və onlara qarşı adil olmağı sizə qadağan etmir. Şeyx deyir ki, bəzilərin yəni həmçinin cahil olduğu məsələlərdən biri də odur ki, yəni insanlar şəriətimizdə cihad məfhumunda cahildir. Həmçinin burada nə deyir? Onları təkfirə aparan səbəblərdən biridir. Və ki, belə insanlar yəni daha çox yəni emosiyaya qapılan insanlardır ki, yəni bəzi cəmaatlara nisbət olunurlar və onlar yəni zənn edirlər ki, cihad dedikdə özünü partlatmaq nədir? Cihaddır və yaxud gedib hər hansı bir stansiyaları partlatmaq və yaxud təyyarələri partlatmaq, yaxud qatar stansiyalarını edib partlayışlar törətməklə bunlar kafir ölkələrində bunu etməklə güyə bunlar cihad edirlər. Əksinə onlar İslamı o yerlərdə daha da pis şəkildə göstərirlər. Yəni insanların gözündə daha da pis şəkildə göstərirlər və bu da nədir? Şəriətimizin qadağan elədiyi bir şeydir. Və cihadın öz hökmləri, öz qaydaları, öz şərtləri var. Yəni cihadı, yəni hər bir müsəlman bilməsi lazımdır ki, cihadın öz əslində iki yerə bölünür. Yəni həm fard kifayə var, və fard ayn var. Yəni hər kəsə fərz olan cihad var və hər yəni bəzi insanların üzərinə fərz olub, yəni digərlərinin üzərinə fərz olan cihad var. Və cihad həmçinin cihadda əsas məqsəd olmalıdır ki, Allahın kəlməsi uca tutsun deyə, ləyə illallah üçün, yəni onun uca olması üçün vuruşmaq olmalıdır. Həmçinin müsəlmanların qüdrəti olmalıdır, müsəlmanların gücü olmalıdır. Və həmçinin yəni bu bir şəxsin, bir insanın istəyinə olan bir şeydir ki, əlinə silah alsın, gedib vuruşsun. Və həmçinin cihadda valideynin izni lazımdır. Və eyni zaman orada bayraq altında, bir bayraq altında vuruşmaq lazımdır. Həmçinin başçı, bir başçının başçılığı altında vuruşmaq lazımdır. Yəni müxtəlif bayraqlar altında, müxtəlif başçılıq altında deyən belə bir cihad yoxdur. Və həmçinin, yəni səhvlər bəlli olmalıdır. Müsəlmanların səhvi ilə kafirlərin səhvi döyüş meydanında və həmçinin bunlar bəlli olmalıdır. Həmçinin o vuruşulan kafirlərlə müsəlman arasında bir əhd, bir
Yani razılaşma onlara verilmiş herhangi bir əhd olmamalıdır. Yani bu ne diye cihadla bağlı olan yani bazı qayda qanunlardır. Şeyh deyir ki, təkfirə aparan səbəblərdən ikincisi, yəni biz birinci cahilliyi danışdıq, bu məsələdə daha geniş məlumat verdik. Sonra ikinci səbəb isə təkfiri, insanları təkfirdə amaşmağa aparan səbəblərdən ikincisi isə insanın havasına, istəyinə tabi olmasıdır. Burada məqsəd nədir? Nəfsinin şəhvətinə uymasıdır. İnsan, Şeyh Rüstəm İbn Teymiyyə rahimehullah bu barədə deyir ki, insanın havasına tabi olması nədir? Onun hər hansı bir sevdiyi sözü və feili götürməsi və yaxud sevmədiyi hər hansı bir sözü və feili də nədir? Rədd eləməsi və bu məsələdə də şəriətə uymamasıdır. Və havanın əsri nədir? İnsanın bir şeyi sevməsindən, ona meyil eləməsindən irəli gəlir. Və bu arada şəriyi dəlillər varid olub ki, havaya, insanın havasına tabi olmağa qadağan edən, onun haram olduğunu bəyan edən dəlillər varid olub, həmçinin bunun zəlalət yolu olduğunu bəyan edən dəlillər varid olub. Allah təala Quran-ı Kərimdə buyurur ki, əgər sənə ilim gəldikdən sonra sən onların havasına tabi olarsansa, sən zalimlərdən olarsan. Bəqara surəsi 145-ci ayə. Həmçinin başqa ayədə Allah təala buyurur ki, biz sənə haqq olan, haqqla bir kitab indirdik, nə özündən öncəkiləri təsdiq etmək üçün bir kitabdır və onların da üzərində hakim olan bir kitab indirdik. Fəhkum beynəhum bimə ənzəlləhu, Allahın nazil elədiyi ilə onların arasında hökm ver və onların havasına, sənə gələn haqqın müqabilində onların havasına tabi olma. Maidə surəsi 48-ci ayə. Başqa da başqa ayə Allah təala buyurur ki, əgər haqq onların havasına tabi olarsa, göylərdə və yerlərdə və onların arasında olan hər şey məhv olub gedərdi. Həcəsiyyə surəsi 23-cü ayə. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm də hədislərində havaya tabi olmağı qadağan edib. Bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, üç şey var ki, o insanı həlak edən şeylərdir. Birincisi, itayət olunan xəsislik. İkincisi, tabi olunan hava. Üçüncüsü isə insanın özünü bəyənməsidir. Həmçinin üç şey var ki, insanı xilas edən əməllərdir. O da gizlində və aşkarda Allah Azə və Cələdən qorxmaq və kasıblıqda da, varlılıqda da orta yol tutmaq, yəni nə israfdan və həmçinin xəsislikdən çəkinərək orta yolda olmaq və qəzəb və razılıq halında da haqq kəlməni söyləmək. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hava əhlinin halını vəsf edəndə buyurur ki, ümmətimdən elə insanlar çıxacaq, bir qövüm çıxacaq ki, onların hava onları bürüyəcək, elə bir şəkildə olacaq ki, necə ki, quduzluq xəstəliyi öz sahibini bürüdüyü kimi və onun bədənində elə bir damar, elə bir oynaq qalmayacaq ki, o xəstəlik ora daxil olmasın. Yəni burada necə ki, quduzluq xəstəliyi, yəni itlərdə olan bu xəstəlik onu bürüdükdə, başqalarını tutduqda onu nədir? Öldürür. Eləcə də həmin xəstəlik kimi hava bəzi insanlara daxil olduqda onun bütün bədəninə yayılır və ondan çıxması da böyük bir problemdir. Və havadan xilas olmağın tək yolu isə haqqı təcərrüd etmək, haqqa tabi olmaq, yəni sünnəyə ittiba etməkdir və sünnəyə öyrənməyə nədir? Həris olmaqdır və əməllərində və sözlərində ixlaslı olmaqdır. Və bu barədə sələflərin hava əhlinə, bidət əhlinə, zəlalət əhlinə sözləri şiddətli şəkildə inkarları var idi. Çünki kim elmə tabi olmazsa, bu nə deyir, havasına tabi olanlardandır və öz qəlbinə havasını nə deyir, hakim edənlərdən sayılır. Şeyh sonra deyir ki, yəni təkfir məsələsində, yəni ona bu yüzdən də yəni xavariclərin sifətlərindən, hansı ki onlar Quran və sünnədən kənara çıxmışdılar və öz rəylərini Quran və sünnədən üstün tutdular. Və onların da ən birinci simalarından, ən birinci vəsiflərindən bir dənədir bidət əhlinin onlara hava əhli deyilir. Niyə görə hava əhli deyirlər? Çünki hava istəkləri onların ağıllarını örtərək, onları ağıllarını sünnədən irəli tutduqlarına görə onlara hava əhli deyilir. Və hava əhlinin sifətlərindən biri də, yəni onların vəsiflərindən biri də onlara müxalif olanları dəlilsiz, hüccətsiz təkfir etməkdir. Kim onlara müxalifsə, onu kafir görürlər. Və amma baxırsan ki, əhl-i sünnə və cəma isə dəlilə bağlıdırlar, dəlilsiz hərəkət etmirlər. Yəni, heç kəsi hava ilə və yaxud zənnə təkfir etmir.
Yəni hətta on başqaları əhlüsünnəni kafir görsə belə, yəni əhlüsünnə və cemaata, yəni kafir desə belə, onlar ona eyni şəkildə siz mənə bizə kafir dediniz, biz də sizə kafir deyirik deyə hərəkət etmirlər. Çünki bilirlər ki, təkfir, yəni digər şəri məsələlər kimi təkfir də Allahın haqqıdır. Ağıl və havanın orada heç bir yeri yoxdur. Bu barədə Qadi İyad Rahimullah deyir ki, təkfir məsələlərində kiminsə haqqı yoxdur, danışsın. Bu məsələdə yalnız haqq və dəlil adili ilə danışmaq lazımdır. Orada cahilliyin, havanın heç bir yeri yoxdur. Ona görə də təkfirin şərtlərini, manilərini bilmək lazımdır. Müəyyən bir şəxsə təkfir hökmünü endirməzdən öncə orada şərtləri və maniləri bilmək lazımdır. Və bilmək lazımdır ki, əgər təkfir havaya tabi olsaydı, insan havası ilə təkfir etsəydi, üstəyi ilə təkfir etsəydi, onda hər kəs ona müxalif olanı təkfir edərdi. Əgər bu belə davam edərdisə, bu ümmətin islahı görünməzdi. Və hər bir müsəlman öz qardaşını hüccətsiz, dəlilsiz, öz havası ilə, zənni ilə təkfir edərdi. Və bu sən də o halda görərdin ki, yer üzündə ona müsəlman deyiləcək bir şəxs qalmayıb. Və bu da böyük fəsadları aparıb çıxaracaqdır. Yəni insanların qanının axıdılmasına, partlayışlara, məhv olmağa hamısı da din adı altında yerinə yetəcəkdir. Və kim din adı altında bir fəsad törətmək istəyəndə istədiyini öz havasına uyğun olaraq edərdi və deyərdi ki, və biz bunu nədir? Din adı altında edirik. Buna da misallar tarix boyu deyir ki, çoxdur. Şeyx buna deyir ki, yəni havaya tabi olmaya misallardan bir dənə misal gətirir. Burada o da Mötəzilə əqidəsinin əsasını qoyanlardan olan başçılarından sayılan Amr ibn Ubeydin sözüdür ki, hansı ki o məşhur bir hədis var Peyğəmbər sallallahu əleyhi və səlləmə Abdullah ibn Məsud rəziyallahu rivayət elə hədisdə Rasulullah sallallahu əleyhi və səlləm hər kəsin bildiyi məşhur hədisdir ki, sizdən biriniz anasının bətnində 40 gün nütfə halında, sonra 40 gün qan laxtlıq halında, sonra 40 gün çeynənmiş ət halında cam olur, sonra ona mələk göndərilir, ona ruh üfürülür, əməli, əcəli, ruzisi və xoşbəxt və bədbəxt olacağı yazılır və hədisin sonunda gəlir ki, sizdən biriniz cənnət əhlinin əməli ilə əməl edir, hətta onunla cənnət arasında bir dirsək qalanda onun kitabı, yəni qədəri onu qabaqlayır və o cəhənnəm əhlinin əməli ilə əməl edərək ölür və cəhənnəm əhlindən olur və sizdən biriniz ola bilsin cəhənnəm əhlinin əməli ilə əməl eləsin və onunla cəhənnəm arasında bir dirsək qalanda onun kitabı, onun qədəri onu qabaqlasın və o cəhənnəm əhlinin əməli ilə əməl etsin və nədir? O cənnət əhlinin əməli ilə əməl etsin və o nədir? Cənnətə daxil olsun. Və bu hədis məşhur hədisdir ki, qədər məsələsində əhlüsünnənin dəlil gətirdiyi məsələlərdəndir ki, yəni hər şey Allah Azə və Cəllənin qədəri ilədir və mötəzilələr də qədər məsələsində qədəri inkar edənlərdir, yəni onlara qədər məsələsində qədərlər sayılırlar. Onlar deyirlər ki, insan öz əməlinin yaradıcısıdır, insan öz əməlini yaradır. Yəni qədər deyən bir şey yox ki, Allah təala yəni sənə qədər yazıb, səni məcbur edir, yaxud Allah Azə və Cəllə sənə yazdığı şey olur deyə bir şey yoxdur. Yəni onlar qədərin yazma, daha doğrusu Allah Azə və Cəllə istəyini və elədiyi yaratmasını qulun əməlini yaratmasını, bu kimi şeyləri nə deyir, inkar edirlər. Amr ibn Ubeyd də bu əsas batil əsasına görə, batil inancına görə nə deyir, bu Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədis haqqında deyir ki, isnadda olan raviləri sayə buyurur ki, mən bu sözü Əməşdən, yəni isnadda olan bu ravidən eşitsəydim, nə deyir, onu da nə deyir, yalanlayardım. Əgər eşitsəydim, Əməş bunu deyir, onu yalanlayardım, deyərdim ki, yalan danışırsan. Mən onu Zeyd ibn Vahb'dən, Zeyd ibn Vahb, hansı ki Əməşin şeyxidir, ondan eşitsəydim, onu təsdiq etməzdim. Və mən bu sözü Abdullah ibn Məsuddan, radiyallahu anhudan, hansı ki o da Zeyd ibn Vahb ibn Məsud radiyallahu anhudan eşidib, deyir, ondan eşitsəm, ondan qəbul etməzdim. Mən deyir, bu sözü Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitsəydim, baxın, subhanallah, deyir ki, onu rədd edərdim. Rasulullah sallallahu aleyhi və səlləmdən belə rədd edərdim. Hətta mən bu sözü Allah Taala'dan eşitsəm belə deyərdim ki, sən bizdən əhdi buna görə götürməyibsən. Yəni Allahdan da qəbul etməzdim. Baxın, subhanallah, alimlər buyururlar ki, bu bidətçinin halına baxın ki, bu yalnız havasına tabi olaraq, havanın şəxsi istəyinə tabi olaraq, yəni şəriətə boyun əymir. Hətta deyir, Allahdan belə bunu sözü eşitsəydim, ondan qəbul etməzdim. Çünki o onun öz istəyinə, zövqinə, onun havasına uyğun deyil. Və bu da baxmayaraq ki, hədis Buxari Müslimdə keçən səhih hədisdir və bidət əhlinin hamısı demək olar ki, eyni haldadır və müasirlərdən də bu kimi hədisləri inkar edənlər
Məsələn, Yusuf Qardavi kimi, həmçinin müasirlərdən Qazdali kimi, Salman Avda kimi, bunlar nədir? Bu kimi hədisləri açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləmə hədis gəlir, öz havalarına uyğun olmayan hədisləri nədir? Onlar nədir? İnkar edirlər. ومن الأمثلة أيضا على اتباع الهوى ما قاله ابن لهيعة يقول سمعت شيخا من الخوارج تاب ورجع وهو يقول إن هذه الحديث دين فانظروا عمن تأخذون دينكم قال فإن كنا إذا هوينا أمرا صيرناه حديثا فانظر كيف أدى الهوى بصاحبه للكذب على النبي صلى الله عليه وسلم لنصرة عقيدته وتقوله ما لم يقل فنسأل الله أن يحمينا جميعا من الهوى Həmçinin buna misallardan İbn Lahiyə rahimehullah deyir ki, mən bir xavariclərin şeyxlərindən birini gördüm, artıq o tövbə edib qayıtmışdı o əqidəsindən və insanlar arasında qışqıraraq deyirdi ki, bu hədislər dindir, siz baxın dininizi kimdən götürürsünüz, çünki deyir biz, yəni o öz həmin xavaric tövbə etməzdən vaxtı halını bəyan edərək deyir ki, biz deyir, bir işi xoşumuza gələn bir iş görəndə onu hədis kimi çevirərdik, insanlara hədis kimi göstərib, onu Peyğəmbər s.ə.v-in hədisi kimi insanlara danışardıq. Və baxın, insanların havasına tabi olmaq harab aparıb çıxartdı, onlar Rasulullah s.ə.v-in adına yalan danışmağa vadar etdi. Allah Taala'dan bizi qorumasını və bu yolda sabit etməsini istəyirəm. لعلنا نكتفي بهذا وإن شاء الله في الدرس القادم نكمل أسباب التكفير ونسأل الله تبارك وتعالى أن يرزقنا وإياكم العلم النافع والعمل الصالح ونجعل ما بقي من الوقت للإجابة على أسئلة بعض الإخوة. هي عندنا أسئلة كانت في الدرس الماضي. من هذه الأسئلة أحد الإخوة يسأل يقول هل الخوارج يعتبرون مسلمين؟ يعني السؤال يقول هل الخوارج كفار ولا مسلمين؟ بناء على النصوص التي جاءت في حقهم يعني الإشكال هنا أن الرسول صلى الله عليه وسلم قال عن الخوارج أنهم يمرقون من الدين كما يمرق السهم من الرمية قال أينما لقيتموه فاقتلوهم وقال يقتلون أهل الإسلام ويدعون أهل الأوثان هذه نصوص قوية وشديدة جعلت البعض يظن أن النبي صلى الله عليه وسلم قصد بهذا الكلام أن الخوارج كفار ولكن المسألة في تكفير الخوارج عند العلماء المسألة فيها ثلاثة فرق القول الأول أن الخوارج كفار وحملوا هذه النصوص التي جاءت في وصفهم حملوها على أنها تدل على أنهم كفار والقول الثاني أن الخوارج ليسوا بكفار والقول الثالث التوقف يعني هناك من العلماء من توقف لم يحكم على الخوارج لا لأنهم كفار ولا أنهم ليسوا بكفار ولكن القول الراجح هو القول أن الخوارج ليس بكفار لأن هذا القول هو قول جميع الصحابة رضي الله عنهم الذين كانوا في زمن علي بن أبي طالب رضي الله عنه وعلى رأسهم يعني علي بن أبي طالب وكان في ذلك الزمن هو رابع الخلفاء الراشدين الذين أمرنا أن نسلم باتباع سنته فهو رضي الله عنه لما سئل عن الخوارج فقيل له هل هم كفار قال من الكفر فروا كافر ما أقول أشهد أنه عند رسول الله أن ينطقون بالدعوة قيل منافقون قال إن المنافقين لا يذكرون الله إلا قليلا الرسول لما وصفهم قال تحضرون صلاتكم مع صلاتهم وصيامكم صيام ليس هذا من صلاة النافقين بسم الله الرحمن الرحيم سؤال verilen soruşur ki xavaricilər kafirdirlər yoxsa kafir deyirlərmi müsəlmanlardan sayılırlarmı Şeyh Hafizahullah deyir ki Peyğəmbər sallallahu aleyhi ve sellemdən xavaricilər barəsində çoxlu dəlillər var idi olub O dəlillərdən də biri Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onlar dindən çıxacaqlar, necə ki ox ovdan çıxır. Yəni ox necə ki ova batır və sonra çıxır, onlar da dindən elə girib çıxacaqlar. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri var ki, harda görsəniz onları öldürün. Sonra başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onlar yəni İslam əhlini öldürəcəklər. Və müşriklərə toxunmayacaqlar. Bu dəlillərə əsasən alimlər 3 rəyə bölünüblər xavaricilərin hökm barəsində. Bəzi alimlər bu dəlillərin zahirini götürüblər və bu dəlillərə görə deyə bilər ki,
havariciler kafirlerdir. Ve bazı alimler de deyirler ki, havariciler kafir değil, Müslümanlardan sayılır. Ve bazıları da onların hükmünde dayanıblar, ne kafirlikler olması barisinde hüküm vermeyiblər, ne de Müslüman olması barisinde hüküm vermeyiblər. Bu məsələdə bir rey götürmüyüblər. Ve Şeyh Hafizahullah deyir ki, yəni üstün, daha üstün rey odur ki, onlar kafir değiller. Çünkü Ali radiyallahu anh'ın vaxtında olan bütün sahabiler o reyde idiler ki, onlar kafir değiller. Ve Ali radiyallahu anh da bildiğimiz kimi 4. Raşidi xəlifələrdəndir. Xəbərlər barəsində soruşulanda ki, onlar kafirdilərmi? Ali radiyallahu anh deyir ki, onlar küfürdən qaçıblar. Ve deyəndə ki, yaxşı onlar münafiqdirlərmi? Ali radiyallahu anh deyir ki, münafiqlər Allahı az zikredirlər. Çünki biz bildik ki, Peygamber sallallahu aleyhi ve sellem xəbərlər barəsində vəsf edəndə onlar deyir ki, sizin biriniz onların qıraati, sizin qıraatınız onların qıraati yanında aşağı bir şey olacaq və yaxud namazınız onların namazı yanında az bir şey olacaq. Və deyirlər ki, yaxşı bəs onlar kimdir? Əli radiyallahu anh deyir ki, elə bir qovumdur ki, bizə qarşı həddi aşıblar, bizimlə döyüşüblər və biz də onlarla döyüşmüşük. Və Əli radiyallahu anh onlar təkfir eləməyib, hətta onlarla nə vaxt döyüşüb onları öldürüb, o vaxt ki onlar özləri silah çəkiblər müsəlmanlara qarşı, müsəlmanlara hücum etdiklərinə görə. Bu qalan hədislərdə isə ki, onların məzəmməti barəsində Peyğəmbər sallallahu aleyhi ve sellemdən var. Qalan hədislərdə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, harda görsəniz onları öldürün, onları öldürənə Allah qatında əcir var. Bu barədə deyə bilər ki, bu onların kafir olduğuna görə deyil, onların fəsadını, şərrlərini aradan qaldırmaqdan ötürüdür. Necə ki deyir, hal-hazırda, axırda, son zəmənlərdə xavarizlər başlı-başına buraxıldı, yer üzündə fəsad törətdilər. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin bu hədisləri, yəni ki, gəlib onların məzəmməti barəsində onların şərrini və fəsadını aradan qaldırmaqdan ötürü bu hökmləri əmr edib, kafir olduqlarına görə deyir. Ona görə də Şeyh Hafizahullah buyurur ki, yəni daha üstün rəy odur ki, xavaricilər kafir sayılmırlar, müsəlman sayılırlar. Sual verən deyir ki, o xavaricilər barəsindəki dəlillər gəlir, hakimə itaat etmək barəsindəki dəlillər gəlir və Əli radiyallahu anh'ın xavaricilərlə döyüşməsi barəsində dəlillər gəlir. Və Əli radiyallahu anh'a qarşı çıxan xavaricilər, Əli radiyallahu anh'a qarşı çıxırdılar və deyirdilər ki, Allahın hükmündən başqa hüküm yoxdur. Lakin Əli radiyallahu anhu o zaman Allahın şəriəti ilə hökm verirdi. Amma bizim hakimlərimiz ilə hal-hazırda şəriətlə hökm vermiyiblər, vermirlər, əslində hökmü dəyişdiriblər, özlərindən qanunlar çıxardılar və yaxud çıxarılmış qanunlarla hökm verirlər. Zəhmət olmasa bunu aydınlaşdırardınız. Şeyx deyir ki, bu dərs, inşallah bu sualın cavabı gələn dərslərdə bəyan olacaq ki, hakim nə vaxt Allahın nazir etdiyi başqası ilə hökm verəndə kafir olur, nə vaxtı verəndə kafir olmur, müsəlman olur və bu hakimin əqidəsi ilə, onun halal görməsi ilə bağlı olan məsələdir və inşallah ki, gələn dərslərimizdə şeyx deyir ki, bunların hamısına toxunacağıq. Sonra sual verən deyir ki, başqa sual verən soruşur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisində gəlib ki, fəthdən sonra hicrət yoxdur, zəhmət olmasa bu başa salardınız. Peyğəmbər sallallahu aleyhi ve sellem, Şeyh Hafizahullah buyurur ki, yəni hicrət şirk ölkəsindən İslam ölkəsinə köç etməkdir. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin deməsi ki, fəthdən sonra hicrət yoxdur, yəni Məkkənin fəthindən sonra Məkkədən Mədiniyə hicrət yoxdur. Çünki artıq Məkkə fəth olunub, Məkkə İslam ölkəsinə çevrilib. Fəth olunandan sonra Məkkədən Mədiniyə hicrət yoxdur. Lakin, yəni hicrət ümumən qiyamətə qədər hicrətin hökmü qalıb, küfr ölkəsindən İslam ölkəsinə hicrət etmək vacibdir, əgər insan qadirdirsə hicrət eləməyə. Sual verən soruşur ki, hansı hakimə qarşı çıxanda insan xavaric sayılır? Şeyh Hafizahullah buyurur ki, əgər hakim müsəlmandırsa, əsli müsəlmandırsa və nə edirsə etsin, ona qarşı çıxmaq haramdır, olmaz. Yəni, müsəlman hakimə qarşı çıxmaq, kim müsəlman hakimə qarşı çıxarsa, həmin insan xavaric sayılır. Yox, əgər hakimin
küfrü ispat olunarsa, istəyir müsəlman olsun, küfr eləsin, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləmdəki yalnız açıq aydın küfr görərsinizsə və hansı ki o küfr barəsində Allah qatında sizdə dəlil var və həmin hakimin küfr etməsi, küfr zahir olması da tək kifayət deyil və onda şərtlər yerinə yetirilib, maniyələr ortadan qalxarsa, yəni təkfirin şərtləri yerinə yetirib, maniyələr ortadan qalxarsa və yaxud hakim əsli kafir olan hakim olarsa, bundan sonra hətta ona qarşı çıxmaqdan ötürü müsəlmanlarda qüdrət olmalıdır. Qüdrət olmalıdır və həm də onu gedəndən sonra onun yanına daha ondan daha yaxşısını gətirməyə insan olmalıdır. Yəni inşallah ki bu məsələlər də gələn dərslərdə gələcək ki, müsəlman hakimə qarşı nə edirsə etsin, ondan açıq aydın küfür izhar olmadıqca, ondan açıq aydın küfür baş vermədikcə, hətta küfür baş verdikdən sonra onun təkfirində şərtlər yerinə yetirib maniyələr ortadan qalxmadıqca və eləcə də kafir, həm də əsli hakim, həm də əsli kafir ola bilər ki, heç əvvəldən müsəlman deyil. Və hətta bu şərtlərdən sonra küfrü, kafirliyi ispat olandan sonra ona qarşı çıxmaqda başqa şərtlər var ki, o da qüdrət olmalıdır, onun orada qalması, ona qarşı çıxmaq onun oradan qalmasından daha böyük məqsədiyə gətirib çıxartmalı deyil və yaxud onu aparandan sonra onun yerinə gətirilən insan ondan daha xeyirli olmalıdır. Və şeyx buyurur ki, inşallah ki, bu da gələn dərslərdə bəyan olunacaq inşallah. طيب خلاص اذا لعلنا نختم اليوم ان شاء الله وبقيه الاسئله نجيب عليها في الدرس القادم اسال الله تبارك وتعالى ان يرزقنا جميعا العلم النافع والعمل الصالح وان يجعلنا من الذين يستمعون القول فيتبعون احسنه صلى الله